Bugün bu güzel məclisimizdə bizim Ağdamımızın, Ağdam rayonunun fəxri qonağımız, əzizimiz, böyüğümüz, Ağdam rayonunun icra başçısı Vaqif Həsənov cənabları məclisimizdə iştirak edir. Təbii ki, məclisimizin bu gözəl anında rayonumuzun başçısı Vaqif Həsənov cənablarına mən söz verəcəm. Çox sağ olun, hörmətli məclis iştirakçıları. Bugün bizim Ağdamda olan növbəti xoş günümüzdür. Bugün münasibətilə bütün məclisdə iştirak edən insanların hamısını, xüsusən onun valideynlərini, yaxınlarının hamısını təbrik edirəm. Allah bu toyu mübarək eləsin. Orxan cəmiyyətimiz üçün çox yararlı bir insandır. O öz xidmət etdiyi sahədə həmişə nümunəvi olmuşdu və açığını sizə deyim ki, bugünkü gündə Orxan kimi gəncləri biz görəndə çox sevinirik. Düz yolda olan insandır. Cəmiyyətin, necə deyim sizə, ən yaxşı işlərinin hamısını, ölkə rəhbərliyinin, ölkədə olan yaxşı nə varsa hamısını həmişə təbliğ etməyə çalışır. Eyni zamanda olan nöqsanları da deyir və bu da əsas məqsəd ondan ibarətdir ki, bütün işlərin hamısında Orxanın mövqeyi çox yaxşıdır. Mən əminəm ki, Allah Teala bu toyu özü mübarək edəcəkdir. Toy münasibətlə bütün qonaqları və bütün ağdamların hamısını təbrik edirəm. Allah mübarək eləsin. Mən xahiş edirəm musiqiçilərini də göndərirəm onların nəmərini. Bir yaxşı oxusun. İnşallah. Çox sağ olun, var olun. Təşəkkür edir sizlərə. Bir daha toyumuz mübarək olsun. Təbii ki, gözəl musiqilərlə, gözəl sözlərlə sizlərə təbii ki, yer ayıracaq ki, gözəl musiqilər səslənəcək. Bir daha toyumuz mübarək olsun deyirik.